Sabirabad rayon Şəhriyar kənd sakini Rəfail Fərəcov bir neçə gün bundan öncə vəziyyəti ilə bağlı kanalımıza müraciət etmişdi. Şikayətçi bildirir ki, Moğan televiziyasında yayımlanan videodan sonra problemi həll edilib. Rəfail Fərəcov problemin həllində əməyə keçən Moğan televiziyasına, həmçinin Sabirabad rayon icra hakimiyyətinə öz təşəkkürünü bildirir. Mən bugünkü gündə Moğan TV-yə öz minnətdarım buram, təşəkkür edirəm. Mən 4-5 gün bundan qabaq çəkiliş elədim, mənim torpağımı qaytardılar, köməkli elədilər. İcra orqanları mənim torpağımı qaytardılar. Bugünkü gündə mən cənab prezidentimə, Mehriman xanıma, mənə bütün Moğan TV-ndə köməkli eləyən kollektivə öz təşəkkürümü edirəm. Sağ olsunlar ki, mənə bu köməkliyi elədilər. Çox sağ olsunlar.